Rusiyanın bir isteği de bu 102. hərbi baza 5000-ə yaxın orada hərbiçi var və Xankəndi ətrafında da Rusiyanın təxminən 1500-ə yaxın Sülhməramlı adı altında yerləşdiyi qüvvələr var. Onlar gələcəkdə Ermənistan Azərbaycan sərhədinə də yerləşmək istəyirlər. Mən ifadə etdim Zəngəzurla bağlı Rusiyanın maraqlarım. Onlar həm bu günləri Türkiyə ilə Ermənistanın sərhədini qoruyurlar, Rusiya sərhəd qoşunları, həm bazadan başqa sərhəd qoşunlarının nümayəndələr və Rusiya Federal xidmətinin əməkdaşı ilə birlikdə gömrük məntəqələrində nəzarət edirlər, güya Ermənistan hərbiçilərlə birlikdə, amma tamamilə Rusiyanın nəzarətindədir. Yəni o baxımdan Rusiya tərəfinin arzusu budur. Bunun üçün də çalışır. Amma Ermənistan nə istəyir? Ermənistan istəyir Rusiyadan uzaqlaşsın. Bu da uzaqlaşması qeyri-mümkün görünür. Çünki bütün iqtisadi əlaqələri Rusiya ilə bağlıdır. Amma bir məsələ də var ki, bu təkcə Ermənistanın qərar verəcəyi bir məqam deyil. Azərbaycanın da burada fikri önəmlidir. Və nə düşünürsünüz? Belə bir hal olarsa, belə bir təklif olarsa, Azərbaycanın cavabı necə olacaq? Azərbaycanın məncə ona ehtiyacı yoxdur. Azərbaycan öz sərhədlərini qoruyur. Məncə Azərbaycan ona razılıq da verməz ki, Azərbaycan sərhədində başqa bir ölkənin hərbi qüvvələri olsun. Ermənistan çox istəyər onu olsun ki, Ermənistanın o qədər özünün hərbi gücü yoxdur və 2-ci Qarabağ müharibəsindən sonra da demək olar ki, ordusun böyük hissiyəsi sıradan çıxıb. Ermənistan əslində 102-ci bazdan ölkədən çıxarmağa çalışır. İstəyərmi sərhəddini yerləşdirmək? Bu mümkün olmayacaq. Çünki bu Ermənistan Rusiya arasında bir neçə müqavili ilə tənzimlənir. Bu tərəfdaşlıq, dostluq, əməkdaşlıq, tərəfdaşlıq bir müqavilə imzalayıblar və bu müqavilənin şərtlərinə görə 2044-cü ilə qədər bu baza orada qalmalıdır. Baxın, Rusiya politologlarının, deputatlarının açıqlamalarına, Ermənistan qərbə inteqrasiya etdiyini bəyan edəndə, Avropa Birliyi ilə münasibətlərini yaxşılaşdırmaq üçün addımlar atanda onların bəyanatları nə olur? Onların bəyanatları olur ki, Ukraynanı xatırladırlar Ermənistana. Və mən ona görə deyirəm ki, bu Ermənistan üçün çox çətin olacaq Rusiyadan qopmaq, Rusiyadan ayrılmaq. Çünki iqtisadi baxımdan çox bağlıdır və bunun üçün illər lazımdır. Və ən vacib şərt nədir? Azərbaycanla Türkiyə ilə münasibətlərini normallaşdırmaq. Əgər Ermənistan burada sülh sazişi imzalayıb Azərbaycanla Türkiyə ilə münasibətlərini normallaşdırsa, onda Rusiyadan tədricən uzaqlaşa bilər. Amma indiki şəraitdə Azərbaycanla münasibətlər gərgin, sülh yox və hər anda burada bir gərginlik yarana bilər. Birisi ki, sülh müqaviləsi imzalanmayıb, atəşkəs davamlı deyil, hər gündə sərhəddə atəşkəs pozulur, ordu qüvvələri bir-birinə çox yaxındır. Yəni, burada təxribatların yaranması və bir günlük, iki günlük münaqişələrin olması qaçılmazdır. Və bu da qeyd etdim ki, Rusiyanın maraqlarına uyğundur. Ona görə Ermənistan, əgər məqsədi Rusiyadan tamamilə uzaqlaşmaq, qərbə inteqrasiya etmək, Rusiya hərbi bazasını öz ölkəsindən çıxarmaq istəyirsə, ilk növbədə Azərbaycanla sülh müqaviləsi imzalayıb Türkiyə ilə münasibətlərini yaxşılaşdırmaq. Ermənistan üçün əslində təhlükəsizlik məsələsi deyirlər, ən yaxşı təhlükəsizlik variantı budur. Bu günləri Ermənistan niyə silahlanır? Güya təhlükəni Azərbaycandan və Türkiyədən görür. Çünki başqa Ermənistanın qonşuları kim? Gürcüstanla da heç bir problemləri yox. İranla müttəfiqlər, İran demək olar ki, hər cürə dəstəyi verir Ermənistana. Və əgər təhlükəni Azərbaycandan və Türkiyədən görsə və buna görə silahlanırsa, bu yanlış bir mövqədir. Çünki nə qədər silahlansa belə, nə qədər özünə havadar axtarsa belə, Türkiyəni demirəm, heç Azərbaycanla, yəni onu müharibə etmək, Azərbaycanla bir təhlükəsizliyin, yəni müharibə şəraiti olacaqsa, qarant eləyə bilməz. Amma sülh şəraitində bu Ermənistan üçün ən yaxşı variantdır.